Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Lukaşenkonun Bakıda Qarabağı pulla almaq söhbətini açması yersiz idi. Əliyevin nə istəyirsən danış. Sən artıq hər şeyi danışdın reaksiyası da bunu göstərir. Kanal Azərbaycan xəbər verir ki, Lukaşenkonun bu addımı səmimiyyətdən daha çox oyuna bənzəyir. Birincisi, Lukaşenko pərdə arxası danışıqlarla bağlı çox şey bilirəm demək istəyir. İkincisi, bu Ermənistanda Paşinyana qarşı olan Rusiyanın dəstəklədiyi qüvvələrə pas ötürməkdir. Müharibədən sonra 5 milyard məsələsi Nikola qarşı biz Qarabağı pula satmadıq kampaniyasının əsasını təşkil edirdi. Lukaşenkonun açıqlamasından sonra eyni kampaniya yenidən başlayıb və bu seçki öncəsi Moskvanın komandasının əlinə oynayır. Səfərin Belarusun siyasi-iqtisadi hədəflərinə hesablanan tərəfləri məlumdur. Hərçənd Lukaşenkonun səfərdən dərhal sonra Putinə zəng etməsi və hesabat verməsi isə Moskva-Bakını şantaj edir sualını önə çıxarır. Bakının İskəndər məsələsində israrı, Lavrovun Tehranda Qarabağla bağlı İranla eyni mövqedə açıqlaması, Rusiyalı həmsədrin Minsk qrupunun yeni danışıqlar bəyanatına imza atması bölgədə baş verənlər Azərbaycan-Rusiya xəttində ciddi gərginliyin olduğunu göstərir. Mümkündür ki, Putin Lukaşenko ilə Bakının geri çəkilməsi üçün tələblər göndərib. Batkanın Qarabağın pulla alınması məsələsinin ictimaiyyətləşdirilməsi də Rusların Azərbaycana pərdə arxası məsələləri aça bilərik şantaj ola bilər. Lukaşenkonun açıqlamasının təkcə Belarus rəsmi media orqanı tərəfindən yayılması da bu kontekstdə diqqət çəkir. Конечно, когда не стану президентом, много чего расскажу хорошего о том, что Ильхам Гейдарович предлагал армянскому народу, руководителям Армении для того, чтобы урегулировать этот конфликт. Одно из предложений, когда он мне сказал, слушай, ты передай армянам, ты с ними в хороших отношениях, я готов восстановить не только Карабах, но и поднять Армению, когда за 100 долларов была нефть. Говорил ты мне, я не называю сумму даже, которую вот я сразу готов заплатить. Передай ему, чтобы мы мирно урегулировали этот вопрос. Но я сегодня впервые публично, я думаю, ты же не против, что я так сказал. Это все, что хочешь сказать. Уже ты все сказал. Но было такое. Но армянское руководство отказалось от этого. Бывшее, до Пашиняна.